Qobustanda fabrikin inşası üçün yer ayrılıb. Ölkə başçısının sərəncam əsasında inşasından başlanılacaq yeni fabrik dayandığımız bu ərazidə inşa olunacaq. Xalçaçılıq fabrikinin ümumi ərazisi 1.6 hektardır. Məhz burada Qobustan sakinləri işlə təmin olunacaq. Bu da bölgədə işsizliyin aradan qaldırılması yönündə mühüm addımlardan biri hesab olunur. Şəhərin mərkəzində inşa olunacaq yeni fabrik öz memarlıq üslubu ilə seçiləcək. Azərxalça tərəfindən inşa olunacaq binada xalça istehsalı üçün emalatxana, toxuculuğu üçün nəzərdə tutulan bütün təzyiqləri ilə təchiz olunacaq. Azərxalça MMC tərəfindən inşa ediləcək xalçaçılıq fabriki işsizliyin aradan qaldırılmasına böyük köməklik göstərəcək. Belə ki, burada haradasa 100 nəfərdən artıq qadınların işləməsi olacaqdır ki, burada şərait yaradılacaqdır. Həm də ki, bu fabrikin tikilməsi Qobustan rayonunda xalçaçılıq ənənəsinin geri qaytarılması deməkdir. Qeyd edək ki, Prezident İlham Əliyev fevralın 21-də Qobustan rayonunda xalça istehsalı emalatxanasının tikintisi, təchizatı və infrastrukturunun yaradılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, Azərbaycan Respublikasının 2018-ci il dövlət büdcəsindən 2 milyon manat Azərxalça Açıq Səhmdar Cəmiyyətinə ayrılıb. Rayonda işsizliyin aradan qaldırması məqsədi ilə inşa olunan bu fabrik sakinlərin də böyük sevincinə səbəb olub. Unudulmaqda olan xalçaçılıq sənətinin yenidən bərpa olunması, rayonumuzda yeni xalça sexinin yaradılması biz Qobustan xanımlarını çox sevindirdi. Bu sərəncamın nəticəsində rayonumuzun yüzlərcə evdar xanımı işə cəlb olunacaq və çox sevinirik ki, xalçaçılıq sənəti Qobustanda yenidən bərpa olunacaq. Şəhər ərazisində 1.6 hektar torpaq ərazisi ayrılmışdır ki, həmin ərazidə xalçaçılıq fabrikindən əlavə regionların yun tədarükü və boyaq bitkilərin yığılması məntəqəsi də tikiləcəkdir. Burada da haradasa 50 nəfərdən yuxarı işçi ilə təmir olunacaq. Bu da yenidən işsizliyin aradan qaldırılmasına böyük təkandır. Tikinti işlərinə yaxın günlərdə start veriləcək. Nizami Rəsulov, Rəşad Aydın, Dünya TV.